insan gerçekten diri olsaydı o heç vaxt ölmezdi. Bəli, insan həqiqətən də ölməzdi. Əgər o gerçək bir müəllim, gerçək bir sənətkar, gerçək bir ustad ömrü yaşayırsa, bugünkü real izimiz Mir Cəlal. Onun alimliyi, müəllimliyi və yazıçılığıdır. Müqəddəs bayrağımızın üç bucağından müzakirə çəkəcəyik Mir Cəlal Paşayevi. Türkçülük bucağında Təyyar Salamoğlu, müasirlik bucağında Təhminə Bədalova. Hoş gəlmişsiniz. Təyyar müəllim, müasir günümüzdə Mir Cəlal Paşayev yazıçı kimi Azərbaycan nəsrinin harasında dayanır? Heç bir tərəddüdsüz fikrimi belə ifadə edə bilərəm. Mir Cəlal böyük yazıçıdır. İlk növbədə satirik hekayələri, daha sonra isə romanları ilə böyük yazıçıdır. Və böyüklüyün İki şərti var. Birinci, yazıçı ənənəyə necə istinad edir? İkincisi, ənənəyə novator münasibəti varmı? Mir Cəlalın özünün gözəl bir sözü var, deyir, biz hamımız Cəlil Məmməd Quluzadənin, Mirzə Cəlilin poşt qutusundan çıxmışıq. Bu, Mir Cəlalın bədii nəsirdə keçdiyi yaradıcılıq yolunun Azərbaycan ədəbiyyatının ənənəsinə istinadının etirafıdır və o mənada ki, ənənəsiz sənət yoxdur. Amma görkəmli nəzəriyyətçilərin belə gözəl bir sözü var, deyir ki, həqiqi sənətkar yaradıcılığa sələflərinin nöqtə qoyduğu yerdən başlayır. Mir Cəlal Cəlil Məmməd Quluzadədən, Əbdürrəhim bəy, Haqverdiyevdən, Yusif Əzir Çəmənzəminlidən nə qədər öyrənsə də, bu ənənənin dışına çıxıb, bədii yaradcılıqda özünün novator üslubunu ortalığa qoya bilmişdir. Xüsusən bu, onun romanlarında, mənim fikrimcə, daha bariz şəkildə meydana çıxır. Mir Cəlal 6 roman yazmışdır. 35-36-cı illərdə Dirilən Adam, 39-cu ildə Bir Gəncin Manifesti, 41-ci ildə Açıq Kitab, 47-ci ildə Yaşıdlarım, sonra Təzə Şəhər və ən nəhayət 57-ci ildə Yolumuz Hayanadır. Yolumuz Hayanadır. Əgər biz bədii yaradcılığı qiymətləndirmənin əsas prinsipi indiki müstəqillik dövründə Tarixilik prinsipi olmalıdır. Tarixi şərait necə idi? Mir Cəlal həmin tarixi şəraitin ifadəsi olaraq əsərlərini necə yazmışdı? Bu nöqtəyi nəzərdən. Mir Cəlalın roman yaradcılığını biz iki qismə ayıra bilərik. 1946-48-ci illər ÜKP MK-nın Ümitvar Kommunist Bolşeviklər Partiyası Mərkəzi Komitəsinin ədəbiyyat haqqında qərarlarına qədərki yaradıcılığı və ondan sonraki yaradıcılığı. Birinci mərhələdə yazdığı romanlar o Azərbaycançılıq, türkçülük, deyək ki, türkçülüyün tərkib hissəsi olan Azərbaycançılıq ideologiyasının məhz milli məzmundakı ifadəsi ilə yadda qalmış. Həm də mahiyyətcə trilogiyadır da o. Yəni, bir gəncin manifesti, amma dirilən adamın davamıdır. Bu fikri təsdiq eləmək mənim üçün bir qədər çətin olsa da, amma elə indicə və öz kitabımda yazdığım bir məqamı önə çəksək, bunu da təsdiq eləmək olar. Məsələn, o üç romanı təhlil eləyəndə mən onlara ümumi bir başlıq vermişdim. İnsanlığın manifesti kimi yaşayan romanlar və dirilən adam da insanlığın manifestidir. Bir gəncin manifesti də ümumiyyətlə adından da göründüyü kimi, məsələn, deyək ki, Baharın həyat yolunun manifesti sayıla bilər. Açıq kitabda fikrimcə Rübabənin Vahidin həyat yolunun timsalında Azərbaycan xalqının keçdiyi yolu metaforalaşdıran bir sistemdir. Yəni, bir gəncin manifesti günü bugün aktualdır yoxsa yox? Məhz həmin sualı mən öz kitabımda qoymuşam. Çünki Mir Cəlalın Bir Gəncin Manifesti romanı haqqında belə bir formalaşmış stereotip fikir var ki, bu əsər inqilabdan bəhs eləyən romandır.
Postmodernist estetikada belə bir fikir var. Bədii əsər öz strukturu ilə bitib tükənməz məna potensialı doğurur. Bir gəncin manifestində inqilab uğrunda mübarizə motivi var mı? Təbii ki, var. Dana bir gəncin bilmərik. Manifestindəki gənc çağdaş dövrdə kimdir? O romandakı kimi yaşaya bilər indi bu dəqiqə yoxsa yox? Bir gəncin manifestindəki Mərdan, Mərdanın indiki halda deyək ki, özünə tərəfdar toplaması çətin məsələdir. Amma bir gəncin manifesti əslində bir gəncin manifesti deyil. Bir gəncin manifesti sonanın həyat yoludur. Məhz Mərdanın anası, Baharın anası sonanın həyat yoludur və bu milli ana obrazında Azərbaycan xalqının keçdiyi tarixi yol metaforalaşdırılmışdır. Mərdanın tarixi prototipi kimdir? Mərdanın tarixi prototipi haqqında ədəbiyyatşünaslıqda bir fikir yoxdur. Aydındır. Mirvarid Dilbazi üç zirvənin fatihi adlandırır Mir Cəlal Paşayevi. Həm pedagog kimi, müəllimliyin, alim kimi, Azərbaycan ədəbiyyatşünaslığının və yazıçı kimi. Amma Hüseyin Cavidin yanına gəlir, alim kimi bilirsiniz Hüseyin Cavidin bir ironik belə deyək, yanaşması onun istiqamətini dəyişib. Gəlir deyir Mir Cəlala ki, bəs daha doğrusu rastlaşırlar, soruşur ki, nə işlə məşğulsan Mir Cəlal? Deyir, dissertasiya yazıram, deyir, mövzun nədir? Deyir, Azərbaycan qadın şair yazıçılarının təhlilini aparıram. Deyir, bəs qələmə, kağıza heyfin gəlmirmi sənin? Yəni, nəyinə lazımdır bu? Get Füzulidən yaz, adın daim Füzuli ilə yanaşı çəkilsin. Və gəlir Füzulidən yazır. Füzulinin poetikası, sənətkarlığı. Amma Nizamiyə istəyirəm fokuslanaq biraz. Təxminə xanım, Nizamini orta məktəb şagirdləri üçün, gənclər üçün yeddi gözəli işlədi, hekayələşdirdi. Bu, dünya praktikasında var. Yəni, poeziyanı, poetik bir yazılmış nümunəni nəsrə çevirmək. Bunu isə bizdə iki dəfə Mir Cəlal eləyib. Bəli, Nizaminin yaradıcılığına müraciəti ilk növbədə onun əsərlərindəki didaktik, massifli hekayətləri nəsrə çevirmək olub uşaqlar üçün. Və indi aktuallıqdan danışdınız. Bu mövzu indi doğrudan da çox gündəmdə olan mövzudur. Bilirsiniz ki, uşaq ədəbiyyatı mövzusu son zamanlar ən çox müzakirə olunan problemlərimizdəndir. Bu sahədəki qıtlıq hiss olunur və çox güman ki, Mir Cəlal müəllim də o vaxtlar bunu hiss edirdi. Niyə məhz Nizamiyə müraciət edirdi? Yəni, bu da çox maraqlıdır. Çünki bizim kifayət qədər zəngin yaradıcılığa malik klasik ədəbiyyatımız var idi. Niyə məhz Nizami? Bilirsiniz ki, siz də qeyd elədiniz, Mir Cəlal müəllim həm də pedagog idi. Gənc nəslin tərbiyəsi və eyni zamanda elmə yiyələnməsi ilə məşğul idi. Və bu motivlər təkcə Nizaminin deyil, ümumiyyətlə Şərq ədəbiyyatının, Azərbaycan ədəbiyyatının və o cümlədən də Nizami yaradıcılığının ən çox öndə olan məsələlərindən idi. İnsanın mənən kamilləşməsi, gənclərin mənən zənginləşməsi, elmə yiyələnməsi, sənətə yiyələnməsi, zəhmətə yiyələnməsi. Bu problemlər Nizami yaradıcılığının bütün əsərlərində öndədir. Və məhz buna görə mən elə gəlir ki, Mir Cəlal Nizami yaradıcılığına müraciət etmişdi. Digər tərəfdən gənc nəsli Nizaminin əsərləri ilə tanış etmək lazım idi. Bilirsiniz ki, 41-ci ildə Nizami Gəncəvinin yubileyi ilə əlaqədar, doğrudur, o yubileyi bir qədər müharibə ilə əlaqədar olaraq gecikdi. Nizami yaradıcılığına, onun tədqiqinə, əsərlərinin tərcüməsinə xüsusi diqqət ayrılmışdı. Və Mir Cəlal da məhz bu tendensiyaya, bu tədbirlərə öz tövbəsini vermək üçün onun əsərlərinə müraciət edir, həmin əsərləri uşaqlar üçün işləyir. Siz bir məqamı doğru qeyd elədiniz ki, bu dünya praktikasında artıq mövcud olan bir hal idi. Hətta orta əsrlərdən çətin elmi, fəlsəfi əsərləri xüsusi insanlar üçün, daha çox hökmdarlar üçün və hökmdarların övladları üçün
sadeleştirilmiş variantta yazırdılar. Mesela İmam Əl-Qəzali Səlcuq hökümdarı Məlik Şahın oğlu üçün hökümdarlara nəsihət adlı fars dilində sadeleştirilmiş nəsihətnamə yazmışdı. Eyni zamanda deyə bilərəm Ömər Xəyyam Nizamülmülkün övladı oğlu üçün Müəyyiddülmülk üçün risale yazmışdı. Fəlsəfi risale yazmışdı. Onun təkcə yəni bu şərqi deyil, Şekspiri də sənətlərini götürüb hekayələşdirilmişdilər. Yəni bu var idi, amma Azərbaycan ədəbiyyatında yox idi. Bunu Mir Cəlal elədi. Bu həm də pedaqogikadan gəlirdi. Bəli, bəli. Və ilk növbədə pedaqogikadan gəlirdi, o öyrətməkdən gəlirdi. Təsəvvürün elə hekayələri seçirik, təkcə siz yeddi gözəlin adını çəkdiniz, təkcə yeddi gözəl deyil, məsələn, Sirlər xəzinəsindən də hekayət, kərpiç kəsən kişinin dastanını eləmişdi, yeddi gözəldən fitnəni eləmişdi, xeyir və şəri eləmişdi, sonra İskəndər Namədən iki rəssamın hekayətini nəsrə çevirmişdi. Həm tərcümə eləmişdi, həm də nəsrə çevirmişdi. Eyni zamanda təkcə bu onun həm yazıçılıq fəaliyyətlə bağlı idi, eyni zamanda onun Nizaminin yaradıcılığına alim kimi də yanaşması var idi. Yəni müəllimlik nədir? Müəllimlik təkcə bir universitetdə və yaxud ki məktəbdə deyil ki, sən gələsən bir auditoriyanın müəllimi olasan. Müəllimlik həm də bir həyat tərzidir ki, sən o həyat tərzi ilə öz obrazını yaradırsan, bir müəllim obrazını. Obraz daxil olur. Və o bütün dövrlərin müəllimi olur. Sən bir yaradıcılıq yolu qoyursan, yəni mənə auditoriyada Mir Cəlal Paşayev dərs keçməyibdir. Amma onun metodik vəsaitlərindən biz, mən filologiyada oxumuşam, biz keçmişik. Ədəbiyyat nəzəriyyəsinin yaradıcısı Mir Cəlal Paşayevdir. Ədəbiyyat tarixini Firdun bəy Köçərəldən sonra üç ciltlikdə Mir Cəlal Paşayev yazıbdır. Yəni, müəllimlik həm də budur. Yəni, özün yoxsan, əbəd olan nə var ki? Amma sənin keçdiyin o yol, qoyduğun o iz bütün dövrlərin müəllimi olur. Ədəbiyyat nəzəriyyəsindən danışaq. Təyyar müəllim. Azərbaycan ədəbiyyatşünaslığı bugün nə dərəcədə adekvatdır Mir Cəlal Paşayevin, Həmid Araslının, Firdun bəy Köçərlinin qoyduğu izlərə? Yəni, müasirlərim yazırdı Mir Cəlal Paşayev. İndi müasirlərimizdən kim yazır, nə yerdədir? Əgər söhbət Mir Cəlalın elmi yaradıcılığından gedirsə, bu yaradıcılıq çox istiqamətlidir. Məlum məsələdir ki, ədəbiyyatşünaslığın 3 əsas sahəsi var. İndiki halda 4 əsas sahəsi var. Yəni, ədəbiyyat nəzəriyyəsidir, ədəbiyyat tarixidir, ədəbi tənqiddir, bir də komparativistika, müqayisəli ədəbiyyatşünaslıq. Öz zamanına görə Mir Cəlal bu 3 sahənin üçündə də aparıcı mövqeydə olan bir alimdir. Pənah Xəlilovna bir yerdə yazdığı Ədəbiyyatşünaslığın əsasları kitabı Mikail Rəfilinin ədəbiyyat nəzəriyyəsinə girişindən sonra deməli tələbələrin daim istifadə etdiyi stolüstü bir kitab olub. Biz ədəbiyyatın nəzəriyyəsini belə deyək ki, Azərbaycan elmi mühitində Mikail Rəfilidən sonrakı mərhələ olaraq Mir Cəlalın Ədəbiyyatşünaslığın əsasları kitabından öyrənmişik. Bu məsələnin bir tərəfi. İkinci tərəfi, Mir Cəlal ədəbiyyat tarixçisi idi. Onun bir kitabı var, 70 gərək ki, səhv eləmirsiniz, 3-cü ildə çıxıb, Klassiklər və müasirlər. Bu ad bir mənada simvolikdir. Yəni, Nizaminin əsərlərində müsbət qəhrəmanlar, deyək ki, yeddi gözəldən bəhs eləyən, Nizamidən bəhs eləyən əsərdən tutmuş ta 20-ci əsrin əvvəllərinin görkəmli Sabir, Mirzə Cəlil, Əbdürrəhim bəy Haqverdiyə və qədər böyük sənətkarlarının hər biri haqqında. Ortada bilirsiniz ki, Füzuli də var, Füzulinin poetik xüsusiyyətləri və sonra gəlir ta 20-ci əsrə qədər, deməli, ədəbiyyat tarixi istiqamətində Mir Cəlal bu sənətkarların hamısını araşdırıb və təbii ki, həm də onun yaradıcılığına təsir edib. Digər sahə ədəbi tənqiddir. Mir Cəlalın ədəbi tənqid istiqamətində də çox məhsuldar fəaliyyət olub. Məsələn, deyək ki, onun
nəsirdən bəhs eləyən məqalələrindən biri nəsrimizin keçdiyi tarixi yolu araşdırırsa, digər bir məqaləsi nəsrimiz yeni mərhələdə artıq öz müasiri olan sənətkarların, məsələn, Mirzə İbrahimovun, İsa Hüseynovun, İsmail Şıxlının, İlyas Əvəndiyevin və başqalarının yaradıcılığını icmal məqalə şəklində həm də çox dürüstlüklə tənqid təhlil süzgəcindən keçirir. Yəni, hətta bu məsələləri bir qədər də dərinləşdirsək, mən son dövrlərdə daha çox 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlləri Azərbaycan ədəbiyyatının aktual problemləri ilə məşğul oluram və mən yazdığım kitabda belə bir cümlə var. Bu kitab ənənədən doğulub. Bu ənənə hansıdır? Bu ənənə Mirzə Cəlalın Azərbaycanda ədəbi məktəblər 1945-47-ci illərdə doktorluq dissertasiyası kimi yazdığı deyək ki, araşdırmadan başlayır. İzmlərin estetikasını, yəni tənqidi realizm, marifçi realizm, romantizmin estetikasını ilk dəfə ədəbiyyat tarixində sistemli şəkildə araşdıran məhz Mir Cəlaldır və bu istiqamətdə onun Azərbaycanda Ədəbi Məktəblər kitabı müstəsna rol oynayır. Digər tərəfdən siz bayaq dediniz ki, vacib deyil ki, ancaq auditoriyada deyək ki, tələbələri öyrədirsən. Belə bir ifadə var. Qələmindən dərs aldığım. Bəli, Mir Cəlal müəllim mənə auditoriyada dərs deməyib, amma Mir Cəlal müəllimin 20-ci əsr Azərbaycan ədəbiyyatı tarixi kitabı təbii ki, mənim yaşıdlarımın hamısının stol üstü kitabı olub və biz indi özümüzün araşdırdığımız 20-ci əsr ədəbiyyatı haqqındakı fundamental elmi biliyi, bazanı məhz Mir Cəlalın və Firdun Hüseynovla təbii ki, birlikdə yazdığı 20-ci əsr Azərbaycan ədəbiyyatı kitabından almışıq. Bilirsiniz, nümunə olmaq şərtdir. Nümunə olmaq şərtdir. Yəni, məsələn, bizim konsepsiyamız bayrağıdır da, bir nəfər Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadə Azərbaycan bayrağının təsnifatını yazdı və bu bayraq milyonların müqəddəs and yerinə çevrildi. Yəni, minlərlə can qurban oldu o himnimizdə deyildiyi kimi. Və yaxud da ki, məsələn, bir rəsulzadə nümunə olur. Yəni, heç nədən bir respublika yaradır, cümhuriyyət və indiki Azərbaycan onun davamına çevrilir. Və yaxud da ki, qəhrəmanlıqdan danışsaq, bir Mübariz İbrahimov çıxır və göstərir ki, yəni o filmlərdə çəkilən qəhrəman elə həyatda da ola bilir. Yəni, bu yol var. Yəni, çətini bu yolu açmaqdır. Amma bu yolda bizdə var. Məsələn, sözümü gətirirəm Nizami Gəncəvi mövzusuna. Nizami Gəncəvi ili elan olunub, amma nə iş görülür? Yəni, ən gözəl iş o oxucu dediyimiz, həmin o xalq dediyimiz kontingent ki var, böyük bir məfhumdur xalq. Bu, orta məktəblərdən başlayır. Bir, 15-20 ildən sonra Nizami Gəncəvi ilə böyümüş bir xalqın nümunəsi tamam başqa bir olar. Siz bir pedaqoq kimi necə görürsünüz? Nizami Gəncəvi məhz Mir Cəlalın qoyduğu yoldan araşdırılırmı? Bu yolun niyə davamı yoxdur? Mən görürəm. Sadəcə sizin baxışınızı bilmək istəyirəm. Bu yol niyə davam eləmədi? Müasir şairlərimiz, yazıçılarımız niyə bunu eləmir? Niyə alimlərimiz Nizami Gəncəviyə bu aspektdən baxmırlar? Yox, mən elə deməzdim ki, necə bu yol davam eləmir ki, o aspektdən baxmırlar. Əvvəla onu deyim ki, Nizami Gəncəvi təkcə Azərbaycan milli təfəkkürünün ən bariz nümunəsi olmaqla yanaşı, eyni zamanda müasir dövrdə artıq Azərbaycan müstəqilliyinin və suverenliyinin bir simvoluna çevrilmişdir. Və nizami yaradıcılığı ilə təkcə nizami ili çərçivəsində məşğul olunmur. Məsələn, Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun ayrıca şöbəsi var, Nizami Şünaslıq şöbəsi. Yəni, Nizami Gəncəvi ilindən, yəni yubley ilindən aslı olmayaraq bizim şöbənin Akademiyanın müxbir üzvü Nüşabə xanım Araslı başda olmaqla şöbənin tədqiqat istiqaməti bilavasitə Nizami Gəncəvinin yeni təfəkkür işığında öyrənilməsi, yeni əlyazmalar əsasında öyrənilməsidir.
Yəni bu ənənə Nizami yaradıcılığı ilə məşğul olmaq, onu öyrənmək, tədqiq etmək və təbliğ etmək, tədris etmək ənənəsi davam edir. Və güman edirəm. Təminə xanım, Sirlər xəzinəsindəki məqalət və hekayələri götürüb yeni öz bucağından təqdim eləyib Mir Cəlal Paşayev. Məsələn, bu artıq cığır var, bu yol var. Azərbaycanda ilk feminist obraz, mən hesab edirəm ki, içdəki o Cəfər Cabbarlıdakı almaz deyil. Azad qadın heykəli filan, olar sonraki mərhələdir. Fitnədir. Fitnə nə dərəcədə azaddır? Özünüz nizamişünasınız da. Və yaxud da ki, nüşabədir. Məsələn, nizami yaradıcılığında feminizm. Necə mövzudur? İşlənməyibdir. Nizamidə qadın haqlarından və qadın obrazından danışırsınızsa, onu deyim ki, Nizamiyə qədər və hətta Nizamidən sonra da qadına o cür yüksək münasibət, qadını bir hökmdarın məsləhətçisi, yol göstərəni kimi, ailədə sözü keçən bir şəxs kimi göstərmək, bəli, Nizami Gəncəvi yaradıcılığının novatorluğu idi. Nizamidə Mir Cəlalı çəkən nə idi? Nizamidə Mir Cəlalı çəkən Nizaminin insana humanist münasibətidir və bunu bəşəri dəyərlər müstəvisində təqdim eləmək bacarığı idi. Təsadüfi deyil ki, Nizaminin Azərbaycan şairi olmasını sübut etmək üçün indi belə bir konsepsiya var. Nizamidə türk təfəkkürünün əlamətdar xüsusiyyətlərini tapıb üzə çıxarmaq. Bir türk olaraq Nizami necə düşünür və bunu fars dilində necə ifadə edir? Nizaminin türklüyünü sübut eləmək üçün bundan əlamətdar keyfiyyət, yüksək keyfiyyət ola bilməz. Bu o deməkdir ki, Nizami yaradıcılığı bütövlükdə milliliyin və bəşəriliyin, o millilik bir qədər geniş anlamda türkçülüyün və bəşəriliyin ifadəsindən ibarətdir. Və bu ənənə ədəbiyyatımızın tarixində həqiqi istedadların yaradıcılıq yolunun mahiyyətini ifadə edir. Mir Cəlal da ilk növbədə milli sənətkardır. Amma millilikdə bəşəriliyin ifadəsinə nail ola bilən sənətkardır. Cengiz Aytmatov Əlvida Gülsər haqqında danışanda deyirdi ki, Özəsər haqqında danışanda deyirdi ki, görəsən mən Əlvida Gülsarıda qırğız milli həyatının ornamentlərini rəsm edə bilmişəmmi? Maraqlı burasıdır ki, inqilab mövzusunda yazılmış əsərlər kimi təqdim elədiyimiz Dirilən Adam, Bir Gəncin Manifesti əsərləri ilk növbədə milli məzmunu ilə diqqəti cəlb eləyir. Hətta mən bir qədər də irəli gedim və sizə deyim ki, Bir Gəncin Manifesti milli varlığın Sovet rejiminə qarşı mübarizəsini ifadə edən bir əsərdir. Bu fikrin kifayət qədər mübahisə doğuracağını mən bilirəm. Amma deyək ki, tamaşaçılarımızın nəzərini çəkmək istəyirəm Bir Gəncin Manifestindəki Sonanın Cavabı 6-cı fəsil və İti Ataram, Yada Satmaram 8-ci fəsil. Bu fəsillər pritça üsulu ilə yazılıb. Metaforik məzmunludur. Mir Cəlal həm sonanın cavabında, həm də iti ataram, yada satmaram fəsillərində İngilis müstəmləkəçiliyinin Azərbaycana nüfuzunu, Azərbaycanın başına gətirdiyi bəlaları, Azərbaycan xalqının və hökumətinin böyüklük göstərərək onları necə öz yurdundan, yuvasından kənara çıxarması məsələlərini, müstəmləkəçiliyə qarşı necə mübarizə aparmasını deyək ki, metaforik planda ifadə edib. Sonanın o ceyran əhvalatını xatırlayın. Mən sona deyiləm, əgər bu ceyrana ingilis əli dəyə və ingilis həmin ceyranı baharın çöldən tutduğu ceyranı mütləq ələ keçirmək istəyir. Ceyran metaforadır Azərbaycanın milli sərvətləri mənasında. Bəs Mir Cəlal 39-cu ildə repressiyanın tüğyan elədiyi zamanda müstəmləkəçi rejimi təmsil edən ingilisin misterin qucağına ceyran əvəzində nə verir? Mən çox üzr istəyirəm ifadəmə görə bu əsərdən gələn bir ifadədir. Eşşək qoduğu.
Get, sənin alacağın budur. İta ataram ya da satmaram fəslində isə təkcə sona deyil, sonanın ətrafı, xalçanın satılması prosesini yada salın. Xalçanın satılması prosesində bütün deyək ki, o ətrafa toplaşan insanlar sonaya yardımcı olur ki, o xalçanı yada satmasın. 10 qızla satacağı xalçanı 100 qızla satmır. İta ataram, yada satmaram. Və açıq publisistik üslubda da müstəmləkəçi rejimin bura gəlib nefti xortumlamağa gəldiyi, sonra bizim ən yaxşı yerlərimizə mıx tövlələrini, sancmalarını, sizi bizə ürcah eləyənlərin evi dağılsın, həm Mir Cəlalın özünün ifadələrində, həm də sonanın ifadələrində var və indi bircə şey qalır. Boz ingilisi, boz şeytanı ağ ayı ilə əvəz eləmək. Siz müasirlik deyirsiniz. Müasirlik deyirsiniz. Mir Cəlal ingilis müstəmləkəçiliyinə qarşı çıxıb onun iç üzünü açanda, Azərbaycan xalqının ona qarşı müqavimət hisslərini ifadə eləyəndə Mir Cəlalın vətəni Sovet imperiyasının müstəmləkəsindəydi. Və həmin o boz şeytanı ağ ayına, yəni Rusla əvəz eləmək lazım idi ki, Mir Cəlal Rus imperiya siyasətinin mahiyyətini Bir Gəncin manifestində açdığı üzə çıxsın. Bir Gəncin manifestindəki Mərdan öz inqilabçılığının həm də elə Mir Cəlal özü idi. Biraz Rəsulzadəyə oxşuyurdu. Bir də Çəmənzəminlinin studentlərindəki gənclərin aurası var idi orada. İnqilab məsələsinə gələndə mən bir şey deyim sizə. İstər Bir Gəncin manifestində, istərsə də Dirilən Adamda həmin o Sovet hökumətinin artıq Azərbaycana gəlişi dövrünün hadisələri verilib. Bütün tənqid, Mir Cəlal haqqında yazan bütün tənqid, xüsusən Sovet tənqidi, Mir Cəlalı həmişə ittiham eləyib ki, o inqilabçı obrazlarını və inqilabi hərəkatı əsərlərində zəif təsvir eləyib. Kənd həyatının təsvirlə müqayisədə bunlar olduqca zəifdir. Bunun iki səbəbi var. Onlar bunu Mir Cəlalın, tutalım ki, bir sənət, yetərincə bu məsələdə sənətkarlıq göstərməməsi ilə bağlılar, amma belə deyil. Mir Cəlal kənd həyatını o sizin göstərdiyiniz realizmin prinsiplərindən təsvir eləyirdi. Olanları, gördüklərini, duyduqlarını, yaşantılarını təsvir eləyirdi. Buna görə də sonu obrazı son dərəcə canlı çıxırdı. Bahar da son dərəcə canlı çıxırdı. Amma onun Süreni və Mərdanı ideologiyadan gəlirdi. İnqilabı metaforalaşdıran olmayan bir şeyi, kənddə olmayan bir şeyi metaforalaşdıran bir həqiqət kimi vermək istəyirdi. Olmayan bir şey isə daha canlı şəkildə vermək mümkün deyildi. Bu məsələnin bir tərəfidir. İkinci tərəfi, Mir Cəlalın realist qələmi onu həqiqətə doğru çəkirdi. O canlı insanlara doğru çəkirdi. Daha inqilabın uydurulmuş motivlərini təsvirə çəkmirdi. Buna görə də tənqid, bax, Dirilən Adamda, məsələn, Mirağa, Qiyas, Qaraçı kimi inqilabçı obrazların son dərəcə zəif çıxdığını göstərir. Amma Qədirin Qumrunun münasibətləri, Qədir-Bəbir münasibətləri, Qumru-Bəbir münasibətləri görün, nə qədər canlıdır, nə qədər həyatidir və Mir Cəlalın əsəri hələ Dirilən Adamın özündə də inqilab motivlərindən büsbütün kənara çıxıb insana humanist münasibəti ifadə eləyir. İnsan ölmədiyi halda ölmədiyini cəmiyyətə sübut eləyə bilmir. Mənim ən sevdiyim tərəf sizin onun məhz yazıcı kimi toxunmağınız oldu. Zəhmət olmasa kitabı göstərin, tamaşaçılarımız da görsün. Mir Cəlal ətrafındakı bütün halələr Səməd Mənsurun təbiri ilə desək, həbsü rəngidir. O halələr hamısı keçib gedəcək, ona yanaşmalar durulacaq, sular da axacaq. Dövr dəyişəndən sonra Mir Cəlal kim olacaq? Biz bugün bunu müzakirə etdik. O bir müəllim kimi də bizə bir iz qoydu, cığır qoydu. O bir pedaqoq kimi biz onu gördük, ədəbiyyatşünas kimi də gördük. Amma mənə elə gəlir, o bizə daha çox yazıcı kimi lazımdır. O yazıcı kimi həm müəllimdir, həm də alim. Bütün cavablar yanlışdır.
Həqiqi olan suallardır, çünki cavablar dəyişir, suallarsa yox. Həqiqi müəllim kimdir? Həqiqi Mir Cəlal hardadır? Bu sualın cavabını özünüzə pıçıldayın, özünüzə yaxşı baxın, elə bizə də.